Azərbaycan İstanbulda keçirilən İslam Əməkdaşlıq Təşkilatı İqtisadi və Ticari Əməkdaşlıq üzrə Daimi Komitəsinin 38-ci iclasında təmsil olunur. Bugün tədbirin rəsmi açılış mərasimi olacaq. İclasda İslam Əməkdaşlıq Təşkilatına üzv və müşahidəçi ölkələr, təşkilatın baş katibliyi və müvafiq qurumları, eləcə də bəzi beynəlxalq təşkilatların nümayəndələri iştirak edirlər. Tədbirdə yüksək səviyyəli mütəxəssislərin iştirakı ilə iqtisadi əməkdaşlıqda özəl sektorun rolunun artırılması, turizm sektoru, COVID-19 pandemiyasında sosial-iqtisadi inkişafa dair mövzuların müzakirəsi nəzərdə tutulub.